Salam əziz 6-cı siniflər. Bilirsiniz ki, monitorinqə çox az qalıb. Ona görə nə edirik? Sınaq, yenə də sınaq. Nəticələrinizi birinci özünüz yazın, görün neçə dənə yazırsınız. Ona uyğun da bacarmadığınız suallar üçün videonun izahından baxa bilərsiniz. Gəlin başlayaq, görək nə deyir. Deməli, birinci sualımız deyir ki, Səbinəgilin həyətində hər cərgədə M sayda olmaqla 5 cərgə heyvə ağacı var və hər ağacda da N sayda heyvə var. Buna uyğun olaraq heyvanların ümumi sayını istəyir bizdən. Baxın, cərgə nədir? Cərgə bax, elə bil ki, sıra-sıra heyvə ağacları əkilibdir. 5 dənə cərgə var. Elə bil ki, 1, 2, 3, 4 bu qayda ilə və hər birində N sayda, bir dəqiqə, hər birində M sayda ağacı var. Elə bil ki, bax, M. Və bunların hər birində nə qədərsə ağacı var və hər birində də N sayda alma var. Ona görə biz bunu tapanda 5-i vururuq M-ə, görək neçə dənə ağac var. Ağacların sayını tapandan sonra hər ağacda da N sayda meyvə var axı. Ona görə həm onu da vururuq N-yə. Cavab olur 5 vurulsun M, vurulsun N. Yəni A variantı. İkinci sual. Aha, deyir ki, aşağıdakı təkliflərdən hansı doğrudur? Natural ədədin fərqi natural ədəddir. Gəlin baxaq. Məsələn, 2 dənə natural ədəd götürürəm. 8 və 5. 8-dən 5-i çıxıram. Fərq çıxma deməkdir də. Eləyir 3. Yaxşı, 5-dən 8-i çıxanda nə verir? -3. Yaxşı, -3 naturaldırmı? Xeyr. Deməli, çıxmanın cavabı həmişə natural verməyəcək. Elə bir hallar olacaq ki, biz burada tam ədəd alacaq. Bilirik ki, mənfi ədədləri tam ədədlərdə öyrənirdik də. Deməli, 1 doğru deyil. 1 doğru deyil. Keçdi ikinciyə. Tam ədədlərin cəmi tam ədəddir. Bəli, tam ədədlərin cəmi həmişə tamdır. 8-in üstünə 5 gəlsəm 13 eləyəcək. 5-in üstünə 8 gəlsəm yenə 13 eləyəcək. Yəni yenə tam olacaq. Və ya məsələn bir mənfi ədəd götürürəm. -7-nin üstünə 4 gələcəm. -3 eləyəcək. Hər cürə bu nəticə tam olacaq. 2 doğrudur. 2-nin qabağına plus qoyaq. Keçdi üçüncüyə. Tam ədədlərin hasili tam ədəddir. Məsələn 7 vurulsun 4 bərabərdir 28. Bu 7-dir göyə. Aha. Məsələn, və ya götürəm, -3 vurulsun 4, eləyəcək -12. Hər zaman yəni natural, daha doğrusu tam ədəddir. 3 də doğrudur, hasilidir. Dördüncü, natural ədədin nisbəti natural ədəddir. Gəlin baxaq, 15-i bölürəm 5-ə, problem yoxdur, 3. Bəs yaxşı, 5-i 15-ə böləndə neçə eləyəcək? Aha, deməli burada kəsr ədəd alınacaq. Tam bölünmür. 5 bölünsün 15. Maksimum ixtisar eləyə bilərəm. 1 bölünsün 3. Nəticə yenə də kəsr şəklində qalacaq. Deməli bu tam ədəd hər zaman olmayacaq. 4 yanlışdır. 5. Natural ədədlə tam ədədin hasili tam ədəddir. Bəli, tam ədədin içində olsa naturallar da var, müsbətlər də var, mənfilər də var. Ona görə vurma və toplamada problem yoxdur. 2, 3, 5 doğrudur. Üçüncü sual. Belə bir ifadə veribdir, ədədi ifadə. Deməli, birinci deyir ki, 10 çıxılsın, 2 vurulsun, 7 çıx 4. Aha, gəlin başlayaq ən içəridəki mötərizədən. 7-dən 4-ün çıxanda 3 eləyir. Bax, buranın cavabı 3 elədi. 2 ilə 4-ü toplayanda buranın da cavabı eləyir 6. Gəlin baxaq. 10 çıxılsın, 2 vurulsun 3, çıxılsın, buranın cavabı 6. İstə gəlsin 3. Mötərizəni də bağlayıram. Deyir 10 çıxılsın. Bura 6'dır. Bax bu hissə 6'dır. Bu da 6'dır. Bir-birlərini apardı. Qaldı yerdə bir dənə 3. Ondan da 3'ün çıxanda cavab oldu 7. D variantı. Dördüncü sual. Funksiyaya aid bir sualdır. Deyir ki, cədvələ əsasən x və y dəyişənləri arasındakı asılılığı düstur şəklində yazın. Gəlin baxaq. Aha, baxıram ki, cavablarda verilən hamısı ya tərs funksiyadır, ya da düz funksiyadır. Yəni, ya k(x)'dır bunun düsturu, ya da k böl x''dır. İndi, əgər düz mütənasibdirsə, onda y-i x-ə böləndə həmişə sabit bir ədəd almalıyam. İndi gəlin baxaq. 3,6 5'ə bölünmür. Nədə ki 5 3,6'ya bölünmür. Və yaxud da ki 9 2'yə böləndə 4,5 eləyir. 6 3'ə böləndə 2 eləyir. Deməli burada fərqli nəticələr alırıqsa, biz düz mütənasiblikdən söhbət eləyə bilmərik. Yəni bu getdi.
Keçirik tərs mütənasibliyə. Əgər bu tərs mütənasib funksiyadırsa, onda bizim k-mız y vur x eləməlidir. Yəni bunları vuranda həmişə eyni bir qiymət almalıyam. Gəlin baxaq görək, bunları vuranda eyni bir qiymət alacağıq mı? 3,6-nı 5-ə vursam, eləyəcək 18. Mənfi 2-ni 9-a vursam, eləyəcək 18. 3-ü 6-ya vursam, burada bu mənfi necəsə düşüb. Aha. 3-ü 6-ya vursam 18, bunu vursam 18. Deməli, bizim k-mız 18 imiş. Yəni, funksiyamız 18 bölünsün x şəklindəymiş. Hər dəfə doğrudan da 18-i yuxarıdakine bölsəm, aşağıdakini əldə eləyəcəm. Yuxarıdakine bölsəm, məxrəcdəkini əldə eləyəcəm. Deməli, bizim cavabımız C variantı olacaq. 5-ci sual. Deyir ki, qəssab mal ətinin kiloqramı 10 manata, məlumatlarımızı kodlaşdıraq. Quzu ətinin kiloqramını isə 11 manata satır. Yaxşı, sonra deyir ki, mal əti quzu ətinin kütləsinə nisbəti 7/3-dür. Mal əti quzu ətindən 20 kiloqram çox satılarsa, qəssab neçə manatlıq ət satıb? Yaxşı, gəlin baxaq. Deyir ki, mal ətinin kütləsi, mal, qısaca yazaq, 10 manatdır. 10 manatdır. Quzu ətinin kütləsi isə quzu 11 manata satılır. Və deyir ki, mal ətinin quzu ətinin nisbəti 7-nin 3-ədir. Yəni, bu 7 hissə satılıb. Bu isə 3 hissə satılıb. Və ikinci cümlədə də deyir, sonuncu cümlədə daha doğrusu, mal əti quzu ətindən 20 kiloqram çox satılıb. Onda quzu əti x kiloqram satılıbsa, bu da x də gəl 20 qədər satılıb. Yine nisbəti quraq. X-in x də gəl 20-yə nisbəti. X də dəqiq. Bərabərdir 3-ün 7-yə nisbəti. Çarpaz vursaq 7 vurulsun x, yəni 7x bərabərdir 3 vurulsun x də gəl 20-yə. Açsaq 7x bərabərdir 3x üstə gəl 20-ni də çevrəndə 60. 7x-dən 3x-ə çıxırıq. 4x bərabərdir 60. 1x-imiz bərabərdir 15-ə. Biz bununla qaydırıq başa. Quzu ətinin neçə kiloqram satıldığını tapdıq. Quzu əti 15 kiloqram satılmış. Bu da bundan 20 vahid çoxdur axı. Demək ki, bu da 35 kilo satılıb. İndi hərəsindən nə qədər satıldığını bilirəm. Bunun 1 kiloqramın qiymətini də bilirəm. Vurub həll eləyək. Deməli, mal satılmışdı 35 kiloqram və 1 kiloqramının qiyməti 10 manatdan. Elədi 350 manat. Buradan 350 azeyin qazanıb. Və quzu ətindən satıbdı. Neçə kilo satmışdı? 15 kiloqram. 15 də vururam 11-ə. 165. İndi bu qəssabımız cəmi nə qədər qazanıb? Toplayanda 515 azeyin qazanmış olacaq. Cavabımız oldu D variantı. 6-cı sual. Bizə deyir ki, bunlardan hansının əbubu 1-dir? Əbubun 1 olmağı bu deməkdir ki, bunlar eyni bir şeyə bölünmürmüşlər. Yəni, bunlar qarşılıqlı sadə ədədlər imiş. Yaxşı, gəlin baxaq. 3 və 39, 3 və 39. İkisi də 3-ə bölünür. 7, 15 və 17, 27. İkisi 3-ə bölünür. 7, 8 və 26. İkisi də 2-yə bölünür. 7, 19 və 45. 19 və 45-in heç bir ortaq böləni yoxdur. 19 1-ə bölünür. 1 də özünə bölünür. 45 3-ə bölünür, 5-ə bölünür, 15-ə bölünür. Amma bunun bölündüyü heç nəyə bölünmür. Deməli, cavab budur. D variantı. 7-ci sual. Şəkillərdəkinə görə aşağıdakilərdən hansı doğrudur? Şəklin üçdə biri bənövşədir, narıncıdır və ya rəngsizdir. Gəlin belələyək. Biz hər bir xananın nə qədər olduğunu tapaq. Ona uyğun hissələri özümüz yazaq. Sonra da doğru və ya yanlış bəndləri tapaq. Rəngsiz xana. Neçə dənə rəngsiz xana var? Gəlin sayaq. 1, 1, 2, 3, 4. Rəngsiz bu boz bulandıqları deyir. 5, 6, 7, 8, 9, 10, 11, 12. 12 xanamız rəngsizdir. Bənövşə
1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 dənə. Və nəhayət narıncı. Deməli 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 dənə də narıncı xanamız var. Həqiqətən də birləşdirsək 6-nın 6-yadır da bu. 6 vur 6, 36 dənə də ümumi xanamız var. Ümumi 36 xana var. Onda əgər biz bunun hissəsini tapmaq istəsək, rəngsiz olacaq 36-da 12, bənövşə olacaq 36-da 13, narıncı da olacaq 36-da 11. 13-dən 11 ixtisar getmir, amma 12 ixtisar gedər. Qalacaq yerdə 3-də 1. 1 böl 3. İndi təkliflərimizə baxaq. Deyir ki, şəklin 3-də 1-i bənövşəyidir. Xeyr, şəklin 3-də 1-i ağdır. Yəni rəngsizdir. Şəklin 6-da 1-i narıncıdır. Narıncı xeyr, 36-da 11-dir. Şəklin 3-də 1-i rəngsizdir. Aha, bu təklif doğrudur. Bənövşəyə isə rəngli hissənin 2 qatıdır. Xeyr, bənövşə 13 dənədir. Rəngli hissə isə 36-dan 13-ün çıxanda 23 hissədir. Yaxşı, rəngli hissə. Cavab oldu C variantı. Gəldik 8-ci suala. Deməli, 8-ci sualda belə bir bərabərsizlik verib və bizdən natural həllərinin sayını istəyir. Deməli, yazaq belə. 2x üstəgəl 1, 7 kiçikdir. X üstəgəl 19. Bu hərfin yeri sol tərəfdir. Bunu bura gətiririk. Bunu da bura gətiririk. Bilirik ki, bərabərsizlikdə yerini dəyişən hədd işarəsində dəyişir. Yazırıq belə. 2x. Bu onun yanına gəlir deyə çıxma. Kiçikdir. 19. Bu 7 də o tərəfə gedir çıxma işarəsi ilə. Yerini dəyişir deyə işarəni də dəyişir. 2x-dən 1x-dən çıxanda yerdə qalır 1x. 19-dan 7-sin çıxanda qalır 12. Deməli, bizə deyir ki, x kiçikdir 12-dən. Və bunun natural həllərini istəyir. Təbii ki, 12-dən kiçik, ta ki 1-dən 11-ə qədər 11 dənə natural ədəd var. Cavab oldu A variantı. 9-cu sual. Deməli, belə bir bucaq məsələsidir. Bizdən AOD bucağını istəyir. Gəlin baxaq. Bu AOC var ya, bu AOC. Bununla COB görürsünüzmü? Bir düz xəttin üzərindədir. 9-cu sual. Deməli, biz bunları qonşu adlandıra bilərik də. Çünki yanaşıdırlar və bir düz xəttə bağlıdırlar da. İkisi də AB düz xəttinin üzərindədir. Onda qonşu bucaqlarını yadımıza salaq. Qonşu. Qonşu bucaqlar haqqında nə bilirik? Biz bunların cəminin 180 dərəcə olduğunu qeyd edirik, düzdürmü? İndi biz onda x üstəgəl 20, üstəgəl 2x üstəgəl 70 cəminin 180 olduğunu deyə bilərik. Deyərik. X bir dənə burada, 2x burada. Verdi mi 3x? 20 burada, 70 də burada. Verdi mi 90? Aha, 3x üstəgəl 90 bərabərdir 180. 3x bərabərdir. Nəyin üstünə 90 gəlsəm 180 eləyər. Deməli 3x-in özü də 90 imiş. Hər tərəfi də 3-ə bölsəm x-imiz də 90 bölü 3, yəni 30 dərəcə olacaq. Yaxşı. İndi bizə deyir AOD. AOD də haradır? AOD, baxın, bu hissədir də, düzdür? Və buradır. İndi burada, bura 2x üstəgəl 70 ilə qarşılıqlı olur deyə elə AOD əslində COB-yə bərabərdir. COB də 2x üstəgəl 70 olduğuna görə biz bilirik ki, x-in biri də 30-dur. 2-ni 30-a vurarım 60, üstünə də 70 gələrəm 130 olacaq. Cavab oldu 9-da 130. 10-cu sual. Şəkildə Azərbaycan Respublikasının aylar üzrə hava temperaturu verilib. Avqust ayında olan temperatur, aprel ayında olan temperaturdan neçə faiz çoxdur? Gəlin baxaq, bizə lazımdır avqust, bir də aprel. Avqust. Avqust ayında baxıram. Bax, avqust buradır. Neçə faizdir? 40 dərəcə. Daha doğrusu 40 dərəcə. Bir də aprel ayını deyir. Aprel ayda nə qədərdir? 15 dərəcə. İndi bizə deyir ki, avqust ayında olan temperatur. Avqustun bununla fərqini istəyir.
İndi gəlin belə baxaq. Avqustdan düşüb olub aprel. Nə qədər əlavə, daha doğrusu dəyişim olub? 40 dərəcədən düşüb olub 15 dərəcəyə. Bir dəqiqə, avqust ayında olan temperaturu aprel ayında olan temperaturdan neçə faiz çoxdur? Aha. Deməli, 40-dan 15-in çıxırıq, eləyir 25 dərəcə. Deməli, bu avqust ayında 25 dərəcə dəyişim olubdur. 25-i bölürük avqust ayındakilə 40-a, vururuq 100%. Onda 40 20-yə 2 dəfə, 120-yə 5 dəfə. 25-i 5-ə vuranda 125, 2-ni də 125-ə böləndə 62,5% edəcək. Yəni cavab B variantı. 11. Üçbucağın daxili bucaqları 2-3/4 nisbətində olarsa, ən kiçik xarici bucağını tapın. Deməli, bir üçbucaq fikirləşək. Bunun daxili bucağı 2K-dır, 3K-dır. Məsələn, burada 4K-dır. Onda əslində bunun xarici bucaqları da 2K, 3K və 4K nisbətində olacaqlar. Və biz bilirik ki, daxili bucaqların cəmi 180-dir, xaricilərin cəmi 360-dır. İki yolla tapa bilərəm. Ya daxillərini tapıb, sonra xarici tapmaq. Gəl elə o üsuldan istifadə edək. 2x üstə gəl 3x üstə gəl 4x bərabərdir 180. Aha, daxili bucaqların cəmi 180-dir. 2, 3, 5, 5-in üstünə 4, 9x. 9x bərabərdir 180, x bərabərdir 20 dərəcəyə. Yaxşı, indi 2K onda olacaq, daha doğrusu 2x olacaq 40, 3x olacaq 60, 4x olacaq 80. Bunlar daxililərdir. Gəlin indi buna uyğun da xariciləri tapaq. 40-ın xaricisi verəcək 140, biraz bəlirgin bir rəqlə yazaq. 60-ın xaricisi verəcək 120, 180-i tamamlamalıdır axı. 80-in xaricisi də verəcək 100 dərəcə. Aha, indi bizdən nə istəyir görək? Bizdən istəyir ən kiçik. Ən kiçik dediyinə görə də biz 100 dərəcəni götürürük. Aha, 12. Verilmiş tənasiblərdən hansı, daha doğrusu verilmiş bərabərliklərdən neçəsi tənasibdir? Tənasib olması üçün, deməli, neyinirik? Orta hədlərin hasili kənar hədlərin hasilinə bərabər olmalıdır. Gəlin yoxlayaq. 2 vur 1,5 bərabərdirmi? 5 vur 0,6-ya. 5-i vursam 0,6-ya 3 eləyəcək. 2-ni də 1,5-ə vursam yenə də 3 eləyəcək. Deməli, bu tənasibdir. 1 doğru. Keçdi ikinciyə. 10 vur 12, daha doğrusu 10 vur 1,2 verir 12. 16 vur %75. Görək necə verəcək. %75-i belə yazaq. Çünki ixtisar gedəcək. 4-də 3. Bu da 4'e 1 dəfə, 4'e 4 dəfə. 4 vur 3, 12. Aha, bu da doğrudur. Üçüncü də deyir ki, bu 7'nin 6'ya, 63'ün 3 bölü 2'ye. 63 vurulsun 3'te 2 bərabərdir 7 vur 6'ya. Görək düz değil mi? 63 3'e 21 dəfə. 21 də 2 42 dəfə. Burada 42'dir. 7'nin 6'ya vuranda bu da 42'dir. Bu da doğrudur. Dördüncüye baxaq. 32 vur 0,5 bərabərdir 16 vur 4'e. 16'ın 4'e vuranda 64 eləyir. 32'ni 2'də 1'ə vuranda 16 eləyir. Bu doğru deyil. Nəhayət ki, biri doğru olmadı. Deməli, 3 təklif doğrudur. 13. Deyir ki, 4'də 1 və 3'də 1 kəsir arasında yerləşən. Baxıram, ən böyük məxrəc 24'dür. Bir də 12'dir. Gəlin 12'yə gətirək birinci. 4'də 1 və 3'də 1. 12'yə gətirmək üçün bunu vurmalıyam 3'ə, bunu vurmalıyam 4'ə. 12'də 3, bu da olsun 12'də 4. Bilirik ki, 12'də 3 ilə 12'də 4'ün arasında heç nə yerləşməz də. Ona görə məxrəclərini bir də böyüdürəm. Hər tərəfi 2'yə vuraq, 24 olsun. 24'də 6, 24'də 8. Aha, indi arasında ədəd var. 24'də 7, bunların arasına düşəcək. Cavab oldu A variantı. Bu olmasaydı 48'i fikirləşəcəkdim. Olmasa daha böyük, amma yerləşdiyinə görə problem yoxdur. 14-cü sual deyir ki, belə bir bərabər tənlik verilibdir. Tənliyi həll edin. Neyinirik? Tez tənasibdirsə çarpaz vururuq. Onda olacaq belə. 5x də gəl 3 vurulsun 4 bərabərdir 2 vurulsun 3x üstə gəl 25.
7. Vurub açırıq. 20x üstə gəl 5, 4'ü 3'e vuranda 12 beraberdir 6x üstə gəl 27'ni 2'ye vuranda 54. Bu 6x'i göndərək bunun yanına. 20x çıx 6x beraberdir. Bu 12'ni də göndərək bura. 54 çıx 12. Buradan qalır 14x beraberdir. 54'dən 12'ni çıxanda eləyəcək. Deməli 2, 42. X'i tapmaq üçün də 42'ni 14'e bölərik. Nəticəmiz eləyəcək. 3 olacaq. A variantı. Gəldik 15-ci suala. Deməli, ədəd oxuna aid belə bir sualımız var. Deyir ki, hansı nöqtə -5,85-dədir? -5,85 deməli 5 ilə 6'nın arasında yerləşir. Düzdürmü? Yazaq belə. -5,85. Bu yerləşəcək -5 ilə -6'nın arasında. Onda D getdi. Qaldıq. C də 5'in tam üstündədir. Olmaz. A ilə B'nin arasında. Bu 5,85'dir. Bunun da 10 dənə xətti var deyə. Bu hər biri 1'i bildirir. Yəni bu 5,1'dir. Bu 5,2'dir. 5,3, 5,4, 5,5. Bu 5,55'i göstərir hardasa. 5,6, 5,7 və 5,8. A uca 5,8'i göstərir. Həm də baxanda görürük ki 85 6'ya daha yaxındır da. Düzdürmü? Ona görə 5'e sarı yox, 6'ya sarı olanı götürürük. Cavab olur A nöqtəsi. A nöqtəsi. 16-cı sual deyir ki, 12 tam %875 ədədində aşağıdakilərdən hansına vursaq tam ədəd alınır. Bizə lazımdır ki, bax bu 875 var ya, bax bu onluq kəsrə çevrilsin. Yəni beləcə heç 12 ilə işimiz yoxdur. Vergüldən qurtarmalıyıq ki, tam ədəd eləsin də. İndi kəsr ədəddir. 0,875'i 100'e vursam, gətirəcək vergülü salacaq bura. Olacaq 87,5. Ona vursam ona, gətirəcək 1 vergül qabağa. Olacaq 8,75. 5'e vursam sonu onsuz da 5 ilə bitəcək. Gətirib vergüldən xilas etməyəcək. 8'e vursam 0,875'i. 8'e vursam. Görürəm ki, sonu 0 ilə alınacaq. 8, 5'in 40, 4 yadda. 7, 8'in 56, 4 yadda 60. 6 yadda. 8, 8'im 64, 6 da yadda 70. Yəni 7 tam olacaq. Ona görə, daha doğrusu 64, 7 yadda, Bu şəkildə görürsünüz 7,00. Onsuz da bu vergüldən xilas olacaq. Yəni cavabımız oldu C variantı. 17-ci sual. Deyir ki, A çoxluğu ilə bir rəqəmli tək ədədlərdən, B çoxluğu isə 1 və 20 arasında yerləşən 3'ə bölünən ədədlərdən ibarətdir. Gəlin çoxluqlarımızı quraq. A deyir ki, bir rəqəmli tək ədəd 1, 3, 5, 7 və 9. B 3'ə bölünən 1-dən 20'nin arasında 3, 6, 9, 12, 15, 18 və bitdi. İndi bizə deyir ki, A ilə B-nin kəsişməsini istəyir. Kəsişmə də nədir? İkisində də olanlar. Baxaq görə ikisində də nə var? 3'ümüz var. 3'ümüz var. 9'umuz var. 9'umuz var. Qalan heç biri ikisində də olan yoxdur. Yəni cavab oldu A variantı. On 18. AOB mərkəzi bucağına uyğun qövs çevrənin onda 3'ünü təşkil edərsə AB qövsü neçə dərəcədir? Yaxşı, tam çevrəmiz 360 dərəcədir, bilirik. Bizə də lazımdır onda 3'ü. Bax, bura neçəymişsə 360'ın, yəni tam dövrün 360'ın onda 3'üymüş. Tapsaq, aşağıya bölürük 36, 3'ə də vuranda 108 dərəcə təşkil edir. 19. Koordinat müstəvisində qeyd edilmiş bu M5 -2 nöqtəsi apsis oxuna paralel çəkilmiş düz xətt ordinatı hansı nöqtədə kəsəcək? Əgər bizə deyirsə ki, ordinatı kəsir, deməli digər ox, yəni x oxu 0-dadır. X oxu 0-dır. Y-də -2-dən keçəcək. Yəni 0, -2. Yox, siz deyirsinizsə biz bunun şəklini çəkək. Gəlin şəklini də qurum hər ehtimal. Deməli, bir dəqiqə, belə səhv yaxşı qurmadım.
X okulunda qurduq. Aha. Bize deyir ki x'in 5'i 1, 2, 3, 4, 5. X'in 5'i buradadır. Y'in de mənfi 2'si 1, mənfi 1, mənfi 2. Geldi düştü bura. Deyir ki o x okuluna paralel çəkilmiş düzxət. Keçən apsis okuluna paralel çəkilmiş düzxət. Apsis okulda belədir də. Düzdürmü? Paralel bir düzxət çəkdim. Deyir ki ordinat okulunu hansı nöqtədə kəsəcək? X'in mənfi 0'ı Y-in mənfi 2'si olacaq. Hansı oxu kəsirsə və ya hansı oxun üzərindədir deyirsə, digər oxa 0 verir. İndi burada ordinat dediyinə görə biz x-ına 0 verdik. Cavab oldu B variantı. 20. sual. A bizə müqayisə istəyir. 12'də 9 və 4'də 3. Neyləyək? Bunu 3'ə gətirək, vuraq. Bu da olsun 12. Baxıram 9 9'un bərabər olacaq. A bərabərdir. B'də 3'də 2, 7'də 14. 7'də 4. Bunları bərabərləşdirmə yolu ilə də gedərik. Amma qısa yoldan bunun sürətini bunun məxrəcinə vururam. Eləyir 14. Bunu da buna vuranda eləyir 12. Birinci vuruq daha böyük. Elə ki bunu buna vururuq. Bunu buna. Hansı böyük oldu? Birinci vurulan daha böyük daxı. Ona görə sol üzünü bu tərəfə çəkirik. C'də 24'də 8 və 15'də 6. Yenə eyni qaydanı eləsək. 8'i 15'ə vuranda 120. 24'ü 6'ya vuranda 144. Bu səfər ikinci tərəf daha böyük olduğuna görə işarəni belə çəkirik. Yəni oldu bərabər, böyükdür, kiçikdir. Cavab oldu A variantı. 21. sual. Belə bir kompleks fiqur verib, yəni mürəkkəb fiqur verib, bizdən sahəni istəyir. Həmişə belə suallarda, özü açıq sualdır. Fiquru yarı-yarı bölün. Bir neçə düzbucaqlı şəklində gətirin. Baxın, mən buradan görürəm ki, bunu belə bölsəm, 2 dənə S şəklində olacaq. Buraya yazıram S1, burada yazıram S2. İndi, buradan bura qədər məsafə 4'dürsə, buradan bura qədər də 4'dür də, düzdür. Bunun da ümumisi 12'dirsə, bura nə qalır? Demək ki, bura 8 imiş ki, bu da 4 olanda birləşib 12 yarada bilsinlər. Yaxşı, indi bura 8'dir. Eni 8'dir, uzunu da 8'dir. Vuranda eləyir 64. Burayla qutardım işim. Bax, bura 64'dür. İndi gəldim bura. Aha, bunun 4 tərəfi də görsəndə rahat. Eni 4'dür, uzunu da 3'dür. 4'ü də 3'ə vuranda 12. 64 ilə də 12'ni toplayanda cavab eləyəcək 76 santimetrin kvadratı. Daha doğrusu metrin kvadratı. Gəldi 22'yə. Mağazaya ay ərzində 150 ədəd texnika satılıb. Planşetlərin sayını tapın. Baxıram, planşetin birinci faizi yoxdur. Netbook 10'dur, notebook 20'dir. Bunlar elədi 30%. 30% getdi işinə. Qaldı planşet üçün 70%lik bir satış. Ümumi 150 dənə satılıb və bizdən planşet deməli 70% hissədir. 150'nin %70'ini tapacağıq. Bu 0 bunu aparsın, bu 0 da bunu aparsın. Qalır 15 vur 7. O da eləyir 105 texnika. 23 50%li 40 daha doğrusu 50% 40 litr duz məhlulu ilə 40% 60 litr duz məhlulu qarışdırıldıqda neçə faiz məhlul alınar? Bunun konkret bir düsturu var, amma o düstur həmişə yaddan çıxılır deyə tövsiyə eləmirəm. Gəlin baxaq. 50% 40 litrdir. Deməli 40 litrin 50%'ini tapaq. Vuraq 50'yə, bölək 100'ə. 50% bilirsiniz də yarım deməkdir. Onda 20 litr burada duz var birinci qabdan. İkinci qab 60 litrdir, amma bunun 40%'i duzdur. Vurulsun 100%. Bu da eləyir 24. 6 4'ün 24 litr. İndi mən bunları götürüb bir yerdə bir qaba boşaltsam, nəticədə qabın içində artıq 60 litr bir töymüşəm, 40 litr də bir töymüşəm. 100 litr su olacaq, məhlul olacaq. Həmin bu 100 litrində 20'si ilə 24'ü duzlarını toplayanda 44 litri duz olacaq. Yəni 44 bölünsün ümumi kütlə 100, vurulsun faizə çevirmək üçün də 100'ə vururam. 100 apardı, qaldı yerdə 44 faiz. Düsturla yazmaq istəyənlər üçün 50 vur 40, üstə gəl 40 vur 60, bölürsüz ümumi kütləyə, yəni 40 ilə 60'a, 100'ə. Bitdi. Bu bizim
elə bil ki, faiz düsturudur. Yenə də həmin o 44 faizi əldə edəcəksiniz. Yaxşı. Bir dəqiqə. 50, 40. Aha. Gəldi 24-ə. Deməli, belə bir onluq kəsirə aid misal verib. 56 bölünsün 0,4. Belə eləyək. 0,56 bölünsün 0,4. İkisində də vergüldən sonra 2 ədəd var deyə vergüldən eyni anda xilas ola bilərik. Olacaq 56 bölü 4, 14. İkinci tərəfdə 0,8 bölünsün 0,5. Burada vergüldən sonra 2 ədəd var. Yuxarıda 1 ədəd var. Ona görə bunun arxasına bir 0 əlavə edirik. İndi 2-nin 2 ədədə yenə vergüldən xilas oluruq. Qalır 5-də 80. Eləyir 16. Üçüncüdə 0,33 bölünsün 0,03. Yenə vergüldən eyni anda xilas oluruq. Qalır 3-də 33. Bu da 11-dir. Birinci ilə ikinci toplanandı, üçüncü çıxılandı. Yəni 14 üstə gəl 16 çıx 11. 30, 30-dan da 11-in çıxanda nəticədə 19 verəcək. 25. Atanın 40, oğulların isə 4 və 6 yaşı var. Neçə ildən sonra atanın yaşı oğulların yaşının cəminin 3 misli olar. Gəlin baxaq. Ata 40 yaş. Oğul 1, 4, oğul 2, 6 yaşı var. Bunların birgə 10 yaşı var. İndi neçə il sonra deyirsə, atanın yaşının üstündə x yaş gəlir. Təbii ki, x il sonra. Amma burada uşaqlar 2-də nədir deyə, artıq bunun üstündə mən 1x yazsam, bilirsiniz nə olacaq? Elə bir ki, uşağın biri yaş artır, biri yaşı qalır, olduğu kimi qalır. Bu da olmaz axı, ona görə burada yazıram 2x. Düzdürmü? Çünki 2 nəfərin birgə yaşı artırdı. Yəni, biri yaşı artanda o biri dayanmır ki. İndi deyir ki, atanın yaşı 3 misli olsun. Onda yazıram belə. 40 üstə gəl x bərabərdir uşaqların yaşının, yəni 2x üstə gəl onun 3 qatı olsun. Ona görə uşaqların yaşını vururam 3-ə. Az olan tərəfi 3-ə vurdum. X üstə gəl 40 bərabərdir. Buranı vurub açıram. 6x üstə gəl 30. Tərəf-tərəfə çıxsam 6x-dən 1x-in çıxanda yerdə qalır 5x. 40-dan da 30-un çıxanda qalır 10. X-in də 5-i vururam 10-a, bölürəm 10-a 2 il sonra. Gəlin yoxlayaq, görək düzdürmü? 2 il sonra atanın yaşı olacaq 42 yaş. Oğulların da 10 yaşı var idi axı indi. İkisi də 2 yaş artanda olacaq 14 yaş. Həqiqətən 42 14-ün 3 misli olacaq. Bura qədər izlədiyiniz üçün çox sağ olun. Əvvəldən əgər monitoringi işləsəniz, neçə dənə düzünüz, neçə dənə səhviniz olduğunu yorumlarda mənə bildirərsiniz. Hələlik.